yollarında yarışların keçiriləcəyi bütün idman arenalarına xüsusi optik kabellər çəkilib. Burada yüksək sürətli internetlə bağlı heç bir problem olmayacaq. Rabitə və Yüksək Texnologiyalar Nazirliyi buna zəmanət versə də, bəzi məsələlərdən narahatlıq var. Nazir müavini İltimas Məmmədov idman arenaları ətrafında təmir tikinti işləri aparan qurumlara müraciət edərək onları ehtiyatlı olmağa çağırıb. Bugün görülən bu işlərdən etibarlı dayanıqlı istifadə etmək üçün hər hansı işlər görən zaman biraz ehtiyatlı davranmaq lazımdır. Yəni, ən az bu son günlər Olimpiya stadionu yaxınlığında bütün optik kabellər qurulurdu bir dəfə. Üzgüçün borcu yaxınlığında hər iki istiqamətdən gələn optik kabellər qurulurdu. Yəni, şimdi nəticəsində yol qurulunda işləyən işlər tərəfindən qurulmuşlar. Biz bunları bərpa etdik. Ancaq bizim də qurbəmiz optik kabellərin də imkanları həlsiz.